Valideyn ve teşekkür ile qeydsiz şərtsiz onun xidmətində ol. Baxma nə əqidədədir, nə dindədir, Allahın dostudur, Allahın düşmənidir. Valideyn hörmətə layiqdir. Valideynə şükrü necə elə, onlarla xoş rəftar elə. Ömrün boyu bir dəfə çalış ki, səndən zərrə qədər narahat olmasın valideyn. Çox çətin hökmlərindəndir Quranın bu, çox çətin. Amma hamının gücü çatan bir şeydir. Allah heç vaxt gücümüz çatmayan bir şeyi bizə buyurmaz. Valideynə təşəkkür budur ki, valideyn səndən zərrə qədər narahat olmasın. Çox həssas məsələdir. Ananın ahı, atanın ahı çox ağır məsələdir. İnsanın ibadətlərini puç eləyir, aradan aparır. Cənnətin ətrini hiss eləməz, Peyğəmbər buyurur. O adam ki, valideyni ondan narazıdır, haqqı valideyndir. Valideyni narazı odur ki, dalaşasan valideyninlə. İmam Sadiq buyurur valideyninlə necə davran. Buyurur, sənə ağır söz desələr, ən ağır söz. Sən onlara ən şirin söz de. Valideyninlə belə davranasan gərək. Ən şirin söz tap onun qarşılığındadır. O ən ağır nahaq söz desə. Demə, atam haqdır, səhvdir. Ata məsələsində haq-nahaq məsələsi yoxdur. Ana məsələsində deyilə. Neyim o düz demir. Düz dedi, düz demədi. Allah buyurur, ən şirin tərzdə ona cavab ver. Birdən qalxdı, səni vurdu. Özdən nahaq vurdu. Onda necə? Quran ayəsi ilə İmam Sadiq buyurur. Buyurur ki, belə denən, qul rabbir hamhuma. Dünən ilahi onlara rəhm elə, onları bağışla, onlar mənim ata-anamdır. Quran buyurur, o səni döysün, sən uf da demə, uf desən, haqqı valideyn yazılarsan. Allah səni haqqı valideyninlə hesab eləyər. Ata ilə bir qabdan çörək yemə, yesən əgər, birdən onun gözü bir dikədə qalar, sən əli uzadarsan, haqqı valideyn olarsan. Atanın haqqı, ananın haqqı bu qədərdir. Buna riayət eləmək də vacibdir. Onlar sənin zəhmətini çox çəkiblər. Sən dünyaya gələndə gecə durub ağlayırdın, ata ana dururdu sənə xidmət edirdi, xüsusən ana. Dalıca buyurur, in cahədak, əgər təkid eləsələr. Birdən ata ana dedi ki, Allahdan dön. Atanı Allahın düşmənidir, dedi Allahdan dön. Namaz zat qılma, məscidə getmə. Allaha ibadət eləmə. Və Allaha söyüş söysə, Allaha nalayiq söz desə, birdən Allah eləməsin. Onda necə? Bu məsələdə buyurur, onlara itaət eləmə. Bu məsələdə itaət eləmə. Allahın vacib hökmündə Allahın sözü hökmündür. Namaz vacibdir, valideyn desə də, deməsə də namazı qıl. Allahın vacib hökmlərinə itaət elə, burada valideynə qulaq asma, amma onlarla yenə də yaxşı rəftar elə. O sənin Allahu nauzubillah söysə də sən onun üzünə qayıtma. Allah özü belə istəyir. Allah özü belə istəyir. Sən ona gülər üzlə danış, namazı da qıl, saxlama. Amma ona da demə, əzəb eləyirəm, Allah belə buyurub, belə demə. Üzünə gülə gülə, əlindən öpə öpə. Bu şəkildə davran valideyninlə. Bu məsələdə peyğəmbərlərin yolunu tut, Allah buyurur. Peyğəmbərlər necə olub, sən də elə ol. Quran bunları buyurandan sonra buyurur, siz mənə tərəf gələcəksiniz və ata-ana haqqında soruşacam sizdən. Nə badə ata-anavı sizdən narazı olan? Kimin atası, anası ondan narazıdır, çətin o imanla ölə bilə dünyadan gözəl. Mümkündür, çətin məsələdir. Ana narazıdır, ata narazıdırsa, ata-ana nahaqdır, nahaqdır, oğul haqdır. Amma incidib onları. Bu halda da ana ata razı olmasa, oğlun imanla ölməsi, cənnətə getməsi yox, cənnətin heç iyini hiss eləməz, Peyğəmbər buyurur. Bu ata-ananın haqqı. Əgər bir qadınla kişi Yahudi olsa, Hristiyan olsa, dinsiz olsa, müşrik olsa, onların haqqı bu qədər böyüdü, nəyə görə səni dünyaya gətiriblər? Gör, səni yaradan Allahın sənin boynunda haqqı nə qədərdir? O Allah ki, ata-ananı vasitə qərar verib sənin dünyaya gəlməyə. Özdə zərrə qədər sənə zülm eləməyib.
sənə saysız hesabsız nemətlər verib, ana bətnində kimsəni böyüdüb yetişdirib, kim dünyaya gələndən sonra dişin yox idi çörək yesən, hazır qida hazırlayıb sənin üçün, ən xeyirli qida, ən lazım olanı. Sonra dişlərini çıxardır yavaş yavaş, mədən o yeməklər uyğunlaşır. Hansı nemətin sayasan, hansı nemətin sayasan, heç yüzdə birin, milyonda birin sayıb qutara bilməzsən.